Rəşad Dağlının sənət dostları tək qoymadı. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Qonşusunu qətli etdirməkdə ittiham olunan meyxanaçı Rəşad Dağlının cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilir. Millaz APS adına bildirir ki, meyxanaçının sənət yoldaşları Orxan Lökvatanlı, Balalı Maşlıqalı, Ruslan Müşu Qabatlı prosesdə iştirak etmək üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə gediblər. Bu gün prokuror ittiham haqqında elan edəcək Rəşad Dağlı ifadə verəcək. PD-dəki hadisə 2022-ci ilin noyabr ayında Qara Dağ rayonunun Lökbatan qəsəbəsində qeydə alınıb. Rəşad Dağlı qonşusu 1979-cu il təvəllüdlü İskəndər Mehtiyevi maşında bıçaqla qətlə yetirməkdə təqsirləndirilir. Meyxanaçı verilmiş ittihamlarla təqsirli bilinərsə 9 ildən 14 ilə qədər azadlıqdan məhrum edilə bilər.